Ehli hakkında bugün çok geniş şekilde danıştığımız Kurban Bayramı'nın daha bir maraqlı ənənəsindən danışacağız. Bildiğiniz kimi bu gündə adət üzrə nişanlı olan xanımlara qurbanlıq payı apar, qurbanlıq aparırlar. İndi isə bu qurbanlıq zamanı çox maraqlı bir xüsusiyyətin üzərində dayanacaq. Adətən həmin o qurbanın, qoyunun bir balaca bir qırmızı lent bağlayırlar ona. Bundan əlavə isə son dövrlərdə qoyuna müxtəlif aksesuarların taxılması, onun daha da belə təmtəraqlı formada bəzədilməsi prosesinə şahidlik edirik. Nə dərəcədə bu düzgündür, nə dərəcədə dində buna icazə verilir? İlahiyyatçı alimlərin fikirləri ilə tanış olaq. Qurban bayramının ənənələrindən biri də sözü nişanı olan qızlara oğlan evi tərəfindən qurbanlıq qoyunun aparılmasıdır. Bu cür qoyunlar xüsusi sifarişlə bəzədilir. Bəzəklər isə istəyə uyğun seçilir. Əvvəllər qız evinə göndərilən qurbanlıq heyvanların boynuna yalnız qırmızı lent bağlanırdı. İndi isə qoyunların təmtəraqlı bəzədilməsi dəb halını alıb. Heyvanlar aksesuarlarla bəzədilir, hətta başına qırmızı örpək, ayağına tüldən ayaqqabı geyindirilir. Artım çoxdur, yəni keçənliklə baxmışam, bu illəm çoxdur. Sifarişlər qəbul olunur o cür? Olunur, bəli. Bəzəklər necə seçilir? Bəzəkləri elə buraxırlar, özümüz bəzək veririk. Siz bəzəkləri necə seçirsiniz? Biz bəzəkləri o insanın özünə baxıb veririk də, yəni nə tər istəyir elə. Bəzəkləri istəyir ağappaq, bəzəkləri istəyir rəngli-rəngli elə. Bəs seçimlər, sifarişlər qiymətə təsir edir, ya necə? Təsir edir. Qurbanlıq heyvanları bəzəmək hər kəsin şəxsi yanaşmasından asılıdır. Dində bu barədə hər hansı göstəriş yoxdur. İlahiyyatçılar belə bildirirlər. Dinimizdə belə bir göstəriş, belə bir hədis gəlməyibdir. Amma bunu icra etməyin də günahı yoxdur. Daha gözəl olar ki, yaxşıraq olar ki, məsələn, kəsiləcək heyvan, qurbanlıq heyvan, o qoyun kök olsun, yağlı kök olsun və 7 ayı tamam olub 8-ci aya keçmiş olsun. Digər vasitələrlə ki, ziynət vurulur, yenə təkrar edirəm, lent vurulması və s. Bu barədə heç bir göstəriş dinimizdə yoxdur. Qurban bayramında heyvanlar Allah yolunda kəsilir. Bu, dini əhəmiyyət kəsb edir və ibadətdir. Əsas ifrata varmamaq qurbanlığın həqiqi mahiyyətindən uzaq düşməməkdir. Asiman Aslanova, Qurban Hüseynov, Tələ Səhər.